Lənkəran rayon mərkəzi xəstəxanasında ana ölümü qeydə alınıb. Oxazın məlumatına görə dünən axşam saatlarında qeysəriyyə əməliyyatı keçirən Lerik rayon Hücü kənd sakini 93-cü il təvəllüdlü Fəridə İlyas qızı Yaqubzadə səhər saatlarında dünyasını dəyişib. Uşağın vəziyyəti normal qiymətləndirilir. Yaqubzadənin yaxınları qadının həkim səhlənkarlığı nəticəsində vəfat etdiyini iddia edirlər. Mərhumun yeni doğulan körpədən başqa 5 və 4 yaşlarında uşaqları var. Faktla bağlı araşdırma aparılır.